Herkese selam. Yeni bir derse hoş gelmişsiniz. Bugün sizinle Alman dilinde istifade olunan yeni bir idiomatik ifade öğrenirik. Jemandem die Augen öffnen. Azərbaycan dilində bu, kiminsə gözünü açmaq, yəni kiməsə həqiqəti başa salmaq, onu bir məsələ haqqında ayıltmaq, yanlış düşüncədən çıxartmaq kimi tərcümə olunur. Nümunələr içərisində daha yaxşı başa düşəcəksiniz və qrammatik quruluşu isə yemandem, kiminsə. Bu artıq işləndiyi zaman cümlədə mütləq dativ yönlü halında olmalıdır. Məsələn, qrammatik quruluşda belə bir nümunə var. Ich öffne meinem Freund die Augen. Mən dostumun gözünü açıram. Kimin? Dostumun. Bu Azərbaycan dilində genitiv olsa da, Alman dilinin artıq qaydasına görə jemandem dativ olduğuna görə biz burada meinem Freund dedik. Ich öffne meinem Freund die Augen. Mən dostumun gözünü açıram. Digər nümunələrə baxırıq. Seine Schwester hat ihm die Augen geöffnet. Bacısı onun gözünü açdı. Burada artıq cümləmiz perfekt mürəkkəb keçmiş zamana aiddir və onun gözünü açdı. Biz bilirik ki, artıq burada kişi cinsinə söhbət gedir və dativ formasına görə şəxs əvəzinin hallanması im olur. Seine Schwester hat ihm die Augen geöffnet. Bacısı onun gözünü açdı. İkinci nümunədə der Film hat mir die Augen geöffnet. Film mənim gözümü açdı. Burada da gördüğünüz kimi mir dativ formadadır. Nə mənim gözümü açdı? Film. Üçüncü nümunədə isə du musst ihr die Augen öffnen. Sən onun gözünü açmalısan. Nə deyim, modal fe'li işlənmiş bir cümlədir. Burada da ihr zinin dativ formasıdır. Yəni qadın nəzərdə tutulur. Onun gözünü açmalısan. Jemandem die Augen öffnenə sinonim ola biləcək. Jemanden aufklären. Kiməsə izah etmək, maarifləndirmək və yaxud jemanden zur Einsicht bringen. Kiminsə həqiqəti dərk etməsinə kömək etmək. Jemandem die Wahrheit zeigen. Kiməsə həqiqəti göstərmək. Bugünlük bu qədər. Hər kəsə təşəkkür edirəm. Növbəti videoda görüşənədək hələlik.